Mövsümümüz geldi, ne geldi? Yeni mövsümün ilk qonağısız. Ben görüm, ayağınız yüngül dağı. İnşallah ki yüngül olar. Elimizden sınanırıq ki, elimiz düşerli olur. Çünkü ellerimizden işleyirik. Kapı açacaklar bize kızım. Ha. Yolcu. Yolunda gerek. Gözelliğine biraz da gözellik katan da usta kimi el işinden hoşbəxt olursan. Da hanım olsa evde make-up da edə bilərik. Çatdıq hara? Yok, bata. Ne iyi gelir? Dolma. Quliyevlerin kapısını döydüm. Demek ki ev sahibesini edersin. Olar. Bu makyajla harasa getməlisiniz. Mütləq. Dəydi indi gəlib işte. Hanımınıza bir baxın. Olsun, əziz dəyərli tamaşaçılar, payız fəsli, oktyabr ayı. Yeni mövsüm, yeni mövsümdə hər birinizi ürəkdən salamlayıram. Mövsümümüz gəldi, nə gəldi? Hər kəsi ürəkdən təbrik edirəm. Bu bir. Bugün məni hal-hazırda Bay Qasanova Beauty Center-də görürsünüz. Bu il kim var, kim yox komandası müxtəlif bölgələrdə, müxtəlif kəndlərdə kapınızı döyəcək. Ay yes, evinizdə kim var, kim yox soruşacaq. Amma bu dəfə tək müğənnilərlə deyil. Müxtəlif sahənin müxtəlif peşəkarları ilə. Bugün də Bay Qasanova Beauty Center-də çox dəyərli xanım artıq çayı da hazırlayıb. Eliflə çay içir, məni gözləyir. Ülkər xanım. Ülkər xanım, xoş gördük sizi. Necəsiz? Yeni mövsümün ilk qonağısız. Deyin görüm, ayağınız yüngül ağır. İnşallah ki yüngül olar. İnşallah ki olar. Bilmirsiniz yüngüldü ağır. Nə deyirlər? Ümumiyyətlə el arasında nə deyirlər? Ülkərin ayağı yüngüldü ağırdır. Əslində əli çox yüngüldü deyirlər. Bir manat ver heç olmasa, birə əlin düşərli olsun. Bəzədiyim xanımlar çox xoşbəxt olurlar. Allah hər bir xanımı xoşbəxt eləsin. Gördüyümüz işlər, yəni hamısı deyirlər ki, çox yüngüldü əliniz. Ona görə də yəni biz ən çox əlimizlə sınanırıq ki, əlimiz düşərli olur. Çünki əllərimizlə işləyirik. Qızım, əlləri olan Ülkər xanım. Ülkər xanım vizajla məşğuldur, vizajisti, peşəkar. Başqa... Başqa saç falan deyil, xeyir, vizajdır, yəni sırf sfera. Məkanda sizindir? Bəli, siz də xoş gəlmişsiniz. Bəli, söhbət edəcəyik. Kimlər işləyir burada? Ümumiyyətlə deyərdim ki, dırnaqdan tutmuş, saçdan tutmuş hər bir şey var. Yəni xanıma lazım olan hər bir peşəkar xanımı burada görə bilərsiniz. Çayımız da hazırdır. Əyləşək, əyləşək. Əziz tamaşaçılar, Elif də buradadır. Ay Elif. Necəsən? Mən yeyəm. Nə yeyirsən? Yenə şokolad. Kim verdi sənə şokoladı? Ülkər xala. Bax belə. Ülkər xan bilirsiniz də gedirik hər hansı bir rayona, kəndə. Hər zaman qonaqları müğənnilər olub. Açığı deyim müğənnilərdən bezmişəm. Bezmişəm. Dedim bir keçək bir başqa sahənin peşəkarlarına. O qədər var ki, həkimlərimiz var, digər sahələrlə məşğul olanlar var, müəllimlər var və mövzu da maraqlı olar. Bugün gedəcəyik, tanımadığımız qapını döyəcəyik. Ay evyəsə, evinizdə kim var, kim yox soruşacaq. Və təbii ki, gözəllikdən söhbət edəcəyik. Tanımadığınız qapı inanmıram döyəsiniz. Yox, heç vaxt olmayıb. Yəni, ilk dəfədir. Özüm üçün də çox maraqlıdır necə olacaq. Hətta biraz həyəcanlıyam desəm də doğru olar. Görək, biraz yox, bayaqdan sakitləşdirici dərmanlar içir Ülkər xanım ki, həyəcanlıyam. Amma bizimlə həyəcanlı olmam. Çünki artıq illərdə bu veriliş davam edir və siz də illərin peşəkarısınız. Bugün işləmişsiniz, bugün olub, yoxsa bugün tam vaxtınızı bizə... Bugün tam vaxtımı sizə ayırmışam, bir tək özümə, yəni öz make-up-ım falan hazırlaşmışam sizin veriliş üçün. Ona görə də xeyr, bugün işləmirəm. Thank you.
gedək. Deyin, hara? Hansı kənd, hansı qəsəbə, hansı rayona da gedə bilərik? Kəndlərə gedək, Bakın kəndlərinə. Bakı kəndi, Bakı qəsəbəsi fərq etmir. Varsa ürəyinizdə hansısa bir istəyiniz gedək. Yoxdursa Ramin sürücümüz hara, biz də ora, hə? Gəlin sürücümüzə bıraxaq, o hara götürsə bizə orada gedək. Hara gedək Elif? Hara gedək? Bax, indi gedib neyəcəyik? Qapı döyəcəyik. Qapı döyəcəyik. Qapı açacaqlar bizə, qızım. Hə. 100%? Hə. Amma çipidam, kimsəm döysə, yeşkim olmasa, orada getməyəcək. Kimsə olsa, ola gedəcəyik. Qapı döyəcəyik. Kimsə olmayan da ora girməyəcəyik. Kimsə olsa, ora gördün də. Öyrəşib də. Nə deyirik? Yolçu... Yolunda gerek. Yolcu? Yolda derler. Yolunda gerek. Yolcu yolunda gerek deyip çıktık yola. İlk efirimizdir, xeyirli uğurlu olsun. Kim var, kim yox efirdədir, gəlmişsiniz işdən, bizi izləyin, çünki bura çox maraqlıdır və fərqlidir. Bugünkü qonağım vizajist Ülkər xanım Qasanova. Yollanırıq üzü Lökbatan tərəfə. Lökbatan tərəfə, orada Buta, Körgöz, Qızıldaş, üzü o tərəfədə desən Qobu falan, çoxdur. İndi... Harada dayanacağımızı edəcəksə edəcək. Neçə ildir bu sahədə siz Ülkər xan? 13 il. Xeylidir, xeylidir. Yəni bu sahəyə marağınız uşaqlıqdandır, yoxsa birdən-birə mən vizajist olacam və yaxud da indi deyirlər, pul vizajdadır, pul salonlardadır. Ona görə? Yəni əslində başqa cür olub. Mən 2009-da bir dırnaq ustası kimi fəaliyyətə başlamışam. Hətta ondan da öncə, amma yəni Azərbaycanda olmayıb o fəaliyyətim 2007-ci ildən. Mən dırnaq ustasıydım, 2017-dən sırf make-up-a keçmişəm. Yəni, belə sadalasınız, mən çox bir sferalarda işləmişəm, yəni belə öyrənmişəm. Ən çox, məsəl üçün, qaş ustası kimi işləmişəm. Amma sonra zamanla siz demişən gördüm ki, pul make-up-dadır. Yox, əslində çox sevirəm, yəni o gözəllikləri yaratmağı və işlədikcə ona baxırsan qıraqdan və öz işinə və sən müştəridən daha mutlu olursan, xoşbəxt olursan ki, necə də gözəldir. Təbii, xanımlarımız hər zaman gözəldir, amma onların gözəlliyinə bir az da gözəllik qatanda sən özün də bir usta kimi əl işindən xoşbəxt olursan. Gəlinləriniz çox olur. Bəli, çox olur. Heç sizin yanınızdan ağlayıb gedən gəlin olubmu? Ağlayıb make-up-u beğənmədiyi üçün. Silib gedib başqa usta yanına. Yox, çox şükür olsun. Yəni, elə bir şeylə rastlaşmamışıq. Olub ki, xanımın nişanıdır, nişana bəzənir, iptal olub nişan. Yəni, belə bir şeylərlə rastlaşmışıq. Yəni, çox məyus olmuşuq hamımız bərabər. Yəni, hətta az tanısaq da belə. Amma yəni, belə şeylərlə rastlaşmışıq. Amma şükür Allah, bizdən o dərəcədə narazı gedən olmayıb. Yəni, siz necədir? Hər zaman... Qulaq asmağa çalışırıq və ya qulaq asırıq, insanlar necə bir şeylər istəyir. Təbii, bizə buraxanda ki, necə istəyirsiniz, aynən sizin kimi məsəl üçün, o daha gözəl olur. Amma əlbəttə ki, yəni müştərinin, timbol da xanım gəlindi həyatında ilk dəfə olan bir şeydir. Onlara biz çox diqqət edirik ki, istəyi nədir, necə bir şey istəyir. Yəni, buna görə də problemlərimiz olmur. Yəni, bir yerdə bir şeylər yaradanda daha gözəl olur. Hara gedirsən, ged, fərq etməz. Hara gedirsənsə, ged. Peşəkar yanına gedin. Peşəkar yanına gedəndə də peşəkara inanın. İnananda daha gözəl hər şey alınır. Nəinki müdaxilə edəndə. Müdaxilə edəndə ümumiyyətlə, heç bir iş yaxşı alınmır. Bəli, çox müdaxilə olunanda. Bəli, belə, Ülkər Qasanovanın bəyəndiyi vizajist kimdir? Adını söyləyə bilərsən. Günəş xanımı çox bəyənirəm. Həm tarzını bəyənirəm, özünü, belə tanışdığımız yoxdur, ancaq sosial şəbəkələrdə görmüşəm, yəni izlədiyim vizajistdir.
el işlerini çok beğenirim. Yani o da beğendiğim hanım. Bu müğənniləri bilirsən də, müğənnilər qalmaqalla gəliblər, qalmaqalla da gedəcəklər çoxsu. Sonra meyxanaçılar da başladı qalmaqala. Nə mi var, aktyor aktrisalar arasında da var qalmaqal, amma bu vizajistlər arasında var mı ümumiyyətlə söz, söhbət, kimsə kiməsə xəbər göndərsin, kimsə kimsə bəyənməsin? Yəni belə qalmaqallar yaşayır mı? Yaşayır tabii yani her sferadakiler insanlar da yani her bir emosiyada olurlar, her bir hisler yani bu herkese aittir. Biz de insanıq. Olur, ben çalışıram belə deyim de yani uzaq durum o qalmaqallardan, o narahatçılıqlardan. Ve mesela için sual verirsiniz, hoşum gelen vizajisti ben açıq aşkar deyirəm ki, deyirəm de ki, benim bak mesela için falan kez hoşuma gelir, çok beğenirəm. Onda hoşunuza gelmeyen deyilməzsiniz, demeyeceksiniz. Hoşuma gelmeyen deyəndə ben kimsə benim hoşuma gelsin diye şey eləmirəm. Yani o nöqtəyi nəzərdən baxmıram onun işinə. Herkesin bir düstü xətti var, herkes bir cür işləyir. Yani bu dursa özünə hoş olsun. Yani ben ne bileyim çok fikir veren insan değilim hele şeylere. Ay falan belirle değillerdi. Yani baktım okey yani bu cür tercih edirse bu cür olup belirdi. Uzak durmaya çalışıyorum. Yani bir şey ne uzak ne kadar uzak olsak bir o kadar da yakışıdır. Öz işim, öz gücüm, öz terzim. Bax belə, öz həyatım. Biz qapı döyməliyik, birazdan qapı döyəcəyik, o evdə də söhbətlərimiz olacaq. Hətta xanım olsa evdə tərzini də dəyişə bilərik. Bir make-up da edə bilərik, vizaj edə bilərik. Görək başımıza nələr gələcək. Yolçu yolunda gərək. Çatdıq hara denən lökbatan. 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 Qızım hansı qapını döyəsən göstər. Onu. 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 Pis döyürəyə zövqü görsən. Gəl yaxşı. Gəl buranı döyək. Başlayaq buradan. Ay evyəsin. Ay evyəsin. Ay evyəsi. Evdə heç kəs yoxdu qızım? Yoxdu. Yoxdu. Elif gəl bura. Bil, açıq qapıda it olmaz. Mən artıq bilirəm. Əgər it varsa bağlıdır. Ay evyəsi. Üzümlərə yaxşı baxmırlar. Üzümlər solub. Ay evyəsi. Salam. Necəsiz? Kim var, kim yox evdə? Yox da heç kəs evdə. Öpürəm sizi, sağ olun. Sağ olun. Adınız nədir? Şamama xanım, xoş gördük. Ayşə mama xanım, hanı evdə əkilər? Evdar qadını. Tək yaşayırsın? Yox, yox. Anam da mənə qalır. Yoldaşım da mağazinə gəlir. Bəlkə gələr, bir qonşu yığasız, qəşən oturaq bir çay süfrəsində. Biz indi qonaq gedirik, valla. Yarım saat gec gedərsiz, nə olar? Yola salmalıyıq təyyarə. Hə, Rusiyadan gəlib. Sağ salamat gəlir. Aeroporta getməliyik, yəni qonağımızı yola salmalıyıq. Rusiyadan gəliblər. İndi gedirlər. Bəli, saat 4-dür biz çıxacaq burada. Sağ salamat. Qismən. Mən gəlsəydiniz daha gözəl olur. Burada qəşəng bir qonalığa var idi. Neçə yaşınız var? Mənim 59. Hələ gəncsiz, hələ cavansız. Hələ cavansız. İnşallah başqa vaxt. İnşallah. İnşallah, qismət. Sağ olun, Şamama xanım. Telefon nömrəmi verim. Yəni, haçan ürək istəyirsən. Əvvəldən deyim, gəlin. Əvvəldən deyin, gəlin. Mən anam əl işlərinə məşğuldur. Onu da görərsiniz. Hə. Salam kişi, necəsiz? Çəkiliş gəlmişəm, siz də gedirsiniz.
əli dolu deyə ona görə deyir çəkimi. Qonaqlar üçün alınır bu hədiyə. Hə. Belə qismət. İnşallah başqa vaxt. Sağ olun. Aleyküm. Lökbatan əhlisiz? Yoxsa siz də mənim kimi qonaq gəlmisiniz? Hara gəlmisiniz qonaq? Həkimə gətirəm bu cavan qızı. Hə. Maşallah, nə gözəl qızdır. Hə, gözəl gününüz olsun. Demək ki, həkimliyi də onu siz etmisiniz. Nə? Həkimliyi onu siz etmisiniz də. O salam aleyküm. Adınız nədir? Fərdə. Fərdə xanım, necə baxıb sizə? Biz. Vay, biabır oldun, biabır oldun. Hara gedirsiniz? Bu da gəlin, oğlum olur bu da. Gəlim idi, indi onları gedir. Peki, biz de sizinle gidiyoruz. Ne size? Kireye, gəlin gidiyoruz. Deyir, gidiyor, görə kim var, kim yok evde. Oturaq bir qəşəng çay hazırlayın, qonağım da var. Qəşəng qonağım da. Televizorda baxırsınız, var olasınız. Var olasınız. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Necəsiz? Qonaq gətmişəm. Deyir, qonaq qonağı gətirər. Adınız nədir? Leyla. Leyla xanım, sizi bugün gözəlləşdirmək istəyirəm. Nə deyirsiniz? Evin yəsi kimdir? İşdədir. Ustadır. Hə, ustadır. Yorulmayasız. Ay maşallah. Gəlinin ayağı indidən yüngüldür, qonaq gətirib. Necəsiz, adınız nədir? Adım Samir. Mən yəqin buranın əhlisiz. Qonaq gəldi, amma mən bir dənə lökbatan əhli görmürəm ki, qapını açsın. Salam dayı. Necəsiz? Evdə kim var? Olar yaxınlaşım. Gəl də. Dilarə xanım. Yəqin ki, orada obrazın adı nə idi? Sizin çəkildi. Bəli. Simimbər. İtkin gəlin serialına deyərdim də. İlk seriallardan biri olan İtkin gəl. Bəli. İlk serialda xanım orada səsi də odur. Necəsiz? Yaxşıyam, siz necəsiniz? Yəni, teatrda çalışmırsınız? Yoxsa çalışırsınızmı? Onda söz verin ki... Onda söz verin ki, mənə qonağım olacaqsınız. Qonaq kimi. Siz mənim qonağım olacaqsınız. Orada İlqarı tanıyırsınız da. Kameraman İlqar. İlqar mənim ailə dostumdur. Deyəcəm, sizlə danışsın. Mütləq mənim qonağım. Söz? Söz. Söz. Bax belə. İnşallah. Dedilər ki, məhlədə meymun var. Bu neçə yaşı var? Yaxınlaşsam ki, deyə... Hə, onda gəlmədi, yaxınlaşmadı o yana. Adı nədir onun? Mosunun neçə yaşı var? 3 yaşı var. Özünü evində saxlayırsan da, evi dağıtmır. Bir gün baxacaq ki, ev dağılıb, ev yoxdur. Ev dağılıb. Salam verir adama. Yox. Bəki, kimdən iş? Hə. Mosu. Cavab verir. Mosu, bir əl elə belə-belə. Ay, Mosu. Belə-belə əl elə. Əl elə. Əl elə. Nədir? Əsəbləşdin? Nədir? Sağ ol. Sağ olun, sağ ol, sağ ol qardaşlar. Adın nədir? Cəfər. Cəfərin meymunu. Ülkər xanım. Gördünüz mənə əziyyətlərdən keçirəm. Mən doğrudan yəni bilmirdim bu qədər çətin olduğunu. Biz bir saatdir oturmuş. Rahat, orada. Biz oturub gözləyirdik. Hələ podiumlar falanlar, yəni bildiyimiz kimi həyət evləridir. Halaldır sənə. Bir gözəl ev tapdım. Çox gözəl ailədir. Çox gözəl qonşuları var. Çox dəyəli aktrisamız gəlir Dilarə xanım. Təsadüfən. Və Dilarə xanım da gələcək. Gözəl əyləşəcək. İndi özün baxarsan, kim istəyərsən, dəyişərsən. Qonşuya gəlmişsiniz. Leyla xanım, salam, necəsin? Hoş gününüz olsun. Deyəsən, qaynanam mənə çox istəyir. Bəli, niyə də ki, istəməsiniz? Çünki yemək üstünə çıxdım. Xoş gəlmişsiniz. Deyim, nə iyi gəlir? Dolma. Gələn dolması pişirmişəm. Nuş olsun. Qulyevlər ailəsinin qapısını döydük. Maşallah, gözəl xanımlar. Dilarə xanım da burada olacaq. Gözəl söhbətlərimiz olacaq.
qapısını döydük. Şəhid Cavanşir Qəhrəmanovun adına olan küçədi çox yaxşı qeyd etdiniz. Allah rəhmət eləsin şəhidlərimizə. Adınız? Quliyeva Leyla. Leyla xanım. Leyla xanım ev sahibəsidir. Dilarə xanım bizim dəyərli aktrisamız. Azərbaycan Dövlət Akademik Dram Teatrının aktrisası hansı ki bugün evdədir, amma sabah tamaşası var. Hansı tamaşadır? Şükriyə. Şükriyə amma maşallah nə vaxtı? Talib Zeynallının əsəridir. Şükriyə. Əhməd Cavadın həyat yoldaşı Şükriyə xanımın acı taleyindən, sürgün taleyindən bəhs eləyir. Yəni, çox ağır, çox maraqlı bir tamaşadır. Bəli, Əhməd Cavad, Hüseyin Cavid, Mikail Müşfiq repressiya qurbanlarıdır və o zaman həyat yoldaşları, bacıları, qardaşları doğrudan da çox çətin həyat yaşayıblar və Şükriyə əsəri də məsələ ondan bəhs edir. Uğurlar sizə arzu edirəm. İlkər xanım, dəyərli peşəkar, vizajist, həm də ki salon rəhbəri bugün bu evin qonağıdır. Bugünkü çətinliyi o da mənlə gördü. Yenə gələrsən mənlə qonaq, maraqlıdır. Əslində maraqlıdır, bəli, çox maraqlıdır. Çünki fərqli insanları görürük, gözləmirik. Mən hətta belə deyim ki, ümidim üzülmüşdü ki, yəqin ki olmayacaq, alınmayacaq. Amma yenə də halaldır sizə. Mə, Lalə Əli Muxtarova, nə salınmasın, mümkün deyil. Bizim Ülkər xanımın həm işçisi, həm lazeroluq da belə deyək, lazerlə məşğul olan gözəl bir xanım adın? Firuzə. Firuzə xanım. Bizimlə yol yoldaşı dinmir, səsi kəsilib, dinmir bayaqdan. Evin qaynı, Leyla xanımın qaynı. Həm də bu evdə yaşayır, həyat yoldaşı rəhmətə gedib, Allah rəhmət eləsin, amma qardaş yoldaşı da yaxşı baxır deyəsən sizə. Çox gözəl. Yediniz o dolmadan oturdunuz. Yox, yemədim mənə, yemədim. Hələ yemədiniz, vay, vay, vay. Eybi yox, çəkilişdən sonra mütləq siz o dolmanı yeyərsiniz. Və Dilarə xanımın, gözəl Dilarə xanımızın gözəl nurani anası, adınız? Umnisə. Umnisə xanım. Umnisə xanım da deyəsən qonaq çağırmışdılar ya dolma yeməyə, hə? Biz elə bir yerdir yaxşama kimi. Bəli, nə gözəl qonşular bir-birin evində. Yemək bişir, o qonşuya gedir. Orada bişir, o qonşuya gedir. Axşam samavar çaya hazırlanır. Qonşular yığılır. Bəh-bəh, həmişə mehriban olasınız. Və o qonşu da gəldi. Əslində qapını döymüşdür. Adınız nədir? Həcəmi. Əslində qapısını döymək istədi, dedi ki, bizim evdə təmir işləri gedir. Niyə gedir? Evləndirirsiniz kimisə? Hə, xeyir iş olacaq, təmir gedir, heç kim beton zat tökürdülər ona görə. Təmir həmişə gedir, yadınızda saxlayın. Ya qız köçürəndə, ya oğul evləndirəndə. Bir də özün evlənəndə, yeni evə gəlirsən. Allah xeyrini versin. İnşallah. İnşallah gəlini də göndərərsiniz Ülkər xanımın yanına, gözəl vizaj edir. Hə. Bax belə, Ülkər xanım, bugün verilişimiz tam fərqlidir. Mən istəyirəm ki, buradan bir xanım seçəsiniz və onu vizaj edəsiniz. Nənə o saat dedi, yox, mənlik deyil. Mənlik deyil. Deyirəm ki, ev sahibəsini edəsiniz. Nə deyirsiniz? Olar, yəni xanım razıdırsa, heç bir problem. Razısız? Bəli, heç bir problem. Yox, orada nə deyir? Razısan? Bəli. Bir sual verəcəm. Ülkər xanım, ümumiyyətlə, övladınız var da sizin? Bəli, əlbəttə bir qızım var. Hətta böyükdür, 18 yaşı olacaq. Çox sağ olun, Allah bütün balaları saxlasın. Hə, belədir. 18 yaşı var, ümumiyyətlə, onun hansı sahəyə marağı var? Aha, biz yəni 4-cü qrupa hazırlaşırıq. Həkim. Bəli, yəni çox istəyir öz arzusunda. Hamı mənə deyir ki, sən eləyirsən. Yəni deyəndə ki, uşaq 4-cü qrup hazırlaşır, hamı mənə baxır. Deyirəm, valla mənlik deyil, yəni öz istəyir. Amma hər bir ananın arzusudur da. Qızı ya həkim olsun, ya müəllim olsun. Bu, belə deyək də, bizim mentalitetin artıq o beyninə həkk olunmuş bir arzudur. Ona görə də təbii ki, sənə baxacaqlar. Çünki çətin də axı. Bəli, çox çətindir. Yəni, biz də evdə gecələri yatmırıq, səhərləri tezdəndən saat 7-də ayaq üstə olur. Yəni, inşallah ki, yaxşı olar. İnşallah. Allah hamın bağlı. Elif də buradadır. Elif buradadır. Elif hələ də şokolad yeyir. Elif salondan götürdüyü şokoladları hələ də yeyir. Doymadın, qızım?
Bu uşaqlar bu şokoladdan niyə doymur? Ay başıva dönüm. Hə, ev sahibəsinə özümü tutum, bir neçə suallarımı verim, amma sona yaxın vizajı edərsiniz və təbii ki nəticəni də görərik. Neçə evladınız var? 3. Bir qız, 2 oğlan. 2 oğlan. Hanı oğlu? Qızı gördüm. Oğlanlar hanı? Oğlum işdədir, evlidir, 2 evladı var. Bir oğlum subaydı, o da işdədir. İşdədir. Bəli. Siz Lökbatan əhlisiz illərdir, yoxsa yok, sonra gəlin gəlmişəm. Aha. Hansı bölgədən? Xırdalandan, Xırdalan şəhərindən. Elə uzaqdansınız ki. Kilometrlərlə budur buradır Xırdalan. Hə. Qohumdur. Hı-hı. Hə, qohum alıb verin. Bəli, o ümumiyyətlə o vaxtlar əslində dəbdə idi. Amma nə yaxşı ki, indi bunu yığışdırdılar. Qanun, yeni qanun çıxdı. Nə gözəldir. Bibi nəvəsiyəm mən, uzaq gəlir. Yəni, mən istəyirəm ki, siz bir qalxın, qəşəng hazırlaşın. Mən də aktrisamızla da gözəl söhbətlər edeyim. Siz başlayın ki, bir neçə dəqiqə iş olacaq? Ən tezi yarım saat, yəni... Yarım saatlik işimiz var. Neçə ildir çalışırsınız teatrda? 30. Akademik Milli Dram Teatrında 30. Ama ümumiyyətlə artık 35 olacak. 35 olacak. Baxın, bir söz deyim. Ama inanıram ki, xətirinizə dəyməyəcək. Elə aktrisalar var ki, özlərini belə reklam eləyirlər. Hər gün başqa-başqa efirlərdədirlər. Dəvət alırlar, gedirlər. Və üzdən də tanınırlar. Ama mən inanıram ki, siz yol gedərkən hər kəs sizi tanımır da. Yəni bir var, tanıyan da var, tanımayan da var. Yəni, aha, niyə? Niyə axı belə peşəkar aktrisa, sevilən aktrisa sizi, siz hələ mən cavan olaraq deyən kimi itkin gəlin, sizin səsiniz, sizin orada o oynadığınız obraz mənim gözümün qarşısına gəldi, canlandı və nə gözəl, nə gözəl. İtkin gəlin tək deyil ki, sadəcə İtkin gəlin ilk qaranquşu idi. Yəni Azərbaycanın ilk serialı idi. Rəhmətli Lütfi müəllim Məhəmməd Bəyev çəkmişdi. Allah rəhmət eləsin, qəbri nurla dolsun. Amma İtkin gəlindən sonra o qədər filmlər, seriallar, televiziya layihələri, televiziya tamaşaları, yəni əslində çox olub. O ki qaldı verilişlərə, belə deyək, dostlarım əslində, yəqin ki, hamımızın dostlarıdır, gözəl aparıcılarımız. Məndən küsürlər, inciyirlər, verilişlərə dəvət alıram. Amma teatrda iş çox olduğuna görə bir dönəm ümumiyyətlə televiziyaya gedə bilmədim. Yəni, çağırılan verilişlərə getmək mümkün olmadı. Çünki iş həddindən artıq çox idi. Teatra səhər girirdi, axşam çıxırdıq. İndi... Ama hamısı çıxır da. Yəni, baxın, orada olan aktrisaları demək olar ki, hər həftə efirlərdə görürsən. Bəlkə onlara, sizə rol daha çox verilir, vaxtınız olmur, onlara rol az verilir. Yox, əslində, hə, axı, bütün, belə deyək, heyət bir tamaşada məşğul olmur. O tür tamaşalar az olur. Amma biz, yəni, keçən il, hamı bilir, Əsrə Bərabər gün hazırladı Mehriban xanım Ələkbərzadə. Bəli, neçə vaxt, bütün aktyorlar da orada oynadı, bəli. Hə, bütün heyət. Bir aktyor olmadı ki, orada olmaz. Demək olar ki, məşğul uyduq, yəni, o yüzdən tamaşadan, yəni, teatrdan çıxa bilmirdik. Amma, məsələn, bu yay... Yəni, bu yay mövsümündə biraz boşluq oldu. Mən yeni bir seriala çəkildim. Bilirik ki, Azərbaycanda uşaqlar üçün serial yoxdur. Amma bunu ilk olaraq, belə deyək, dost televiziya, yəni ictimai televiziya elədi. Rüfət Şahbazov, mən, Lalə və Şarlı Xolmus adlı 12 serialı bir uşaq serialı çəkdi və mən də orada əsas qəhrəmanın nənəsini oynayıram. İnşallah oktyabrın axırı, noyabrın əvvəllərində efirə çıxacaq. Yəqin ki, görəcəklər və Azərbaycanın bir çox tanınmış simaları o serialda çəkilib, rol alıb və çox sevindim ki, uşaq layihəsində işlədim və əsas qəhrəmanlar uşaqlardır. 12 yaşında uşaqlar. Elifimi yaddan çıxardıblar. Yəqin yaddarına düşməmişəm. Hə, Elif? Kastinq. Hə, ya da gedməyib. Hə, yəni kastinqlər olub.
Ha, xəbərimiz olmayıb, yoxsa mütləq aparardım. Yəni dediniz tamaşaçılar da. Yəqin ki efirimizdən sonra hələ o serial yayımlanacaq. Xeyirli uğurlu olsun. Sizi çox sevirik. Çıxın efirlərə. Amma Ərbənin özündə Sevgi serialı yayımlanırdı. Yəni orada çəkilmişdim. Müsal Məmmədov çəkmişdi. Uçurumda çəkilmişdim 4-cü sezonda. Yəni qaynananı oynayırdım. O da ARB-də yayınlanmışdı. Yəni iş birliyimiz var əslində. Uğurlar arzu edirəm. İnşallah yeni-yeni tamaşalar. Yaxınlaşaq nəniyəyə. Ay nənə. Vaxt var idi. Baxın da sizin dövrünüzdə. Yəni aktrisa olmağa qoymurdular da qızları açıq danışaq da, düzdürmü? Əl uzatmamışıq qabağına. Özü nə istəyib? Nə gözəl. Yəni sizin həyat yoldaşınız rəhmətə... Bəli, rəhmətə gedib, Allah rəhmət eləsin. Yəni bu yolu qızınıza xüsusi olaraq dəstək kim olub? Özü, özü. Siz də dəstək olmuşsunuz. Bəli, bəli. Nə istəyib, mən də arxasında durmuşam. Var sizin nəsil kökdə aktyor aktrisa? Yox, yox. İlk. Və övladlarınızdan var mı yəni bu seçmədə? Evlad olaraq iki qızım var. Aha. Böyük qızım 22 yaş olacaq inşallah. O dilçidir. İngilis dili tərcüməni bitirib. Balaca da hələ 7-ci sinifdə oxuyur. Əslində istəyir, istəyi var, amma yəni gələcəyi göstərəcək. Gördünüz, 7-ci sinifdə də Allah bəxtlərini gözəl eləsin. Hə, İnşallah. Qonşular, bax qonşusuz, bir qonşu, iki qonşu, üç qonşu yan-bayan oturub. Əziz dəyərli tamaşaçılar, yəni ayrı-ayrı qonşulardır. Bir, iki, üç illərdir bu məhəllədə yaşayır. Bəli, 25 ildir biz. Siz söhbətiniz olub mu? Xeyr, xeyr. Bizdə birinin bir işi olanda hamımız orduyuq. Aha. Bir toyumuz, Allah eləməsin, bir pis, hamımız eyniyik. Gözəl. Yəni bizim məhəllədə qədim adətlər var idi. Birində bir Allah irağ eləsin, yas düşərdi, hamı yığılardı, toy olardı, bütün məhəllə, bütün kənd yığılardı. Bax, bizim bu məhəllənin uzunluğu 100 metrədir cəmisi. Və burada olanlar əsli, köklü, yəni öncədən burada yaşayan insanlardır, hamı bir-birini tanıyır. O yüzdən çox vaxt heç görürsən, gecələr qapını da bağlamırlar. Yəni, hamı bir-birinin evinin içindədir. Hamı bir-birinə gedir, gəlir. Bütün yəni, məclislərdə hamısı bərabərdir. Yəni. Hətta mən sizə deyim ki, bax, qapının ağzında belə küçədən keçir yeri var. Orada samavar qoyurlar yay vaxtı axşamlar. Qaynadırlar, özləri də içir, yoldan keçənlər də qonaq edirlər. Nə gözəl, bugün də mən buradan keçdim. Gedək görə Evyəsin başına nə oyun açırlar orada. Mən Ülkər xanıma tam əminəm və bilirəm ki, elə gözəl eləyəcək ki, Leyla xan məhliyə çıxanda onu tanıyan olmayacaq. Elə biləcəklər təzə qonşu gəlib. Hə, necədir işlərimiz? Bu, sizin işığınız gəldi, laf gözəl, çox yaxşıdır hər şey. Sadəcə olar bir balaca, yəni işıqlarımız... Deyilir. Bugün harasa getmirsiniz Leyla xan? Bəlkə mən axşam gedərəm. Gedin, bu makyajla harasa getməlisiniz? Mütləq. Hara düşünürsünüz? Gedin? Yoldaşım gəlsin, kirəşərək. Ooo, nə gözəl, yoldaşınız gəlir. Götürürsünüz, qəşən onu da geyindirirsiniz, gedirsiniz bir restoranda oturursunuz özün üçün. Cavanlığınızı yada salırsınız. Bəli, o mənim qonaq da olur. Aparır. Hə, nə gözəl. Elə-elə ki, Ülkər xanım onu tanımasın, yoldaşı. Ümumiyyətlə, axırıncı dəfə nə zaman olmuşsunuz salonda belə vizajda? Salonda mən tez-tez oluram. Toylarımız başlayan. Baxın, bəli. Yəni... Hətta bilmirdim, xanım söylədi ki, qızım da kosmetoloqdur. Allah yolunu açıq eləsin. Deyəsən, elə bu ləkələr də onun işləri deyə, əl işləri deyə. Anasına qulluq. Kər xanım, sizə uğurlar arz edirəm və gəldim gözəl Dilarə xanımın yanına. Çayınızı içdiniz. Dilarə xanım söz verdi, mənim verilişimin qonağı olacaq mütləq. Dilarə xanım, uzun yol getməyə xoşdursunuz, uzun yol, rayon falan.
Gastrollarda da olursunuz. Tabii, tabii. Nasıl bir güzel bir rayona giderik. Demirəm, elə bayağı serialdan danıştım. Balakən rayonunda çekmişim. Yani bu yay Balakən'de olmuşuz. Ne güzel, ay. Ne güzel. Balakən'i çok sevirəm. Gürcistan'la sərhəd olan rayonlarımızdan biridir. Çok güzeldi ve oranı hem de niye sevirəm? Ümumiyyətlə Zaqatala, Qax, Balakən elə bir şəhər, artık şəhər statusundadılar. Çok milletli xalqdır, yani cemaati var. Çok güzel hanımları, beyleri var. Orada hatta Katalanın kızları çok güzel. Çok güzel. Çok. Hündür, ah, ala göz, bəli, sarı saçlı, çok güzel kızları var. Hə. Xeyirli uğurlu olsun bütün işleriniz. Ümumiyyətlə, nə yaxşı ki, hal-hazırda televiziyalarda seriallar inkişaf edir. Bu inkişafın özü də gözəldir ki, hətta aktör, aktrisalarımız da nəinki dövlət işində çalışırlar, hətta artıq qazanc da əldə edə bilirlər, gözəl işlərini də davam etdirə bilirlər. Tək teatrla iş bitmir ki, filmlər olmalıdır. O vaxtlar necə gözəl filmlər çəkilirdi, ay Dilara xanım. İndi çəkilmir o filmlər. İnşallah, inkişaf edirik də. Yəni, hər şey birdən-birə olmur ki, birdən-birə qurulmur. Seriyalarda belə ödəniş yəni siqanı edirmi? Təbii ki, yox, azdır. Ama niye yani bugünkü gündem bakımından budur. Tabii ki istiyorduk çok. Başı qarışıb qızlara, burada evin qızları var, nəvələr var ki, efirə düşmək istəmirlər. Mən də yavaş-yavaş artıq Ülkər xanım bizim ev yiyəsini, Leyla xanımı hazırlayıb, makyaj deyir, hazırda eşidirəm. Hazırsınız qızlar? Görək bizim, deyirəm də, bugün harasa getməli sizi. Gedərik inşallah. Ay nə gözəlsiniz. Çox sağ olun. Hələ bu qaranlıqda tez-tez yəni bunu bacardıqsa amma çox gözəl. Əllərinizə sağlıq. Hanı yoldaşınız? Gəlir həyətə. Adı nədir? Zakir. Zakir dayı. Mən görüm Zakir dayı həyətdədir. Ay Zakir dayı. Bir dənə gəlin bura. Xahiş edirəm. Düzdür, indi efirə düşmək istəmirsiniz. Gəlin bura. Bir dəqiqəlik. Xanımın həyat yoldaşı işdə idi, indi gəlib işdə. Özü də bazarlıq eləyib gəlib. Ay ki, xoş gördük. Aa, Elif Zakir dayın qucağında. Elif kefdədir. Necəsiz Zakir dayı? Allah subhanə eləsin. İşdən gəlib. Bəli. Xanımınıza bir baxın. Əla, çox gözəl. Gözəl etdiyim onu? Bəli, bəli. Bugün harasa aparın da, nə olar onu? Baş üstə aparacaq. Hara aparacaqsınız? Hara desə. Hara deyirsiniz? Balıq evinə. Balıq evinə gedirsiniz. Hə, Ülkər xan. Dəniz qırağında. Mən bəli, bəli, görürsünüz. Yəni, xanım makyaj eləyib, artıq uca hara gedəcəyini də eləyib, düşünüb, planlaşdırıbmış. Əla. Yəni, xoş istirahətlər. Xoş istirahətlər. Çox sağ olun. Görürsünüz, indi havayı makyaj. Kişi pul ödəmədi, qəşəng də gedirsiniz balıq evinə, o pulu verərsiniz balıq evinə, qəşəng xanımınızı balıq yedizdirərsiniz. Hansı balığı sevirsiniz ən çox? Mən, asatrin. Oy, bahalı xanımdır. Gəlin, gəlin, bahalı xanımdır, gəlin, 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 keçin, Ülkər xanım, gəlin, əyləşin. Yavaş-yavaş gəlib çatırıq verilişimizin sonuna. Əziz, dəyərli tamaşaçılar. Bəli, bəyəndilər. Çox gözəlsiz. Əllərinizə sağlıq. Təbii ki, çox sağ olun. Ülkər xanımın salonunda özəl endirimlər var. Xüsusi olaraq bizim efirin adından, bəli, xüsusi olaraq mənim adımdan, efirimizin adından zəng edənlərə bir başqa endirim və kampaniyalar var. Gəlinlər üçün kampaniyalar var, endirim var. Ümumiyyətlə, salona girdin, hər bir xidmət göstərilir. Xanıma aid hər bir xidmət göstərilir. Bay Qasanova Beauty Center nömrələri də təbii ki, aşağıdan görürsünüz. Mütləq gəlin.
gedin, gözəlləşin. Çünki orada tam peşəkarlar işləyir. Fərqli-fərqli dırnaqlar, fərqli-fərqli vizajlar, fərqli saç düzümləri. Bəli, çox gözəlsiz, çox gözəlsiz. Son olaraq Ülkər xanım, verilişimizə, ev yiyələrinə, ürək sözləriniz. Təşəkkür edirik. Bizə qapılarını açdıqları üçün çox səmimi insanlardılar. Yəni, çox xoş oldu. Xanıma make-up eləmək də çox xoş idi. Yəni, xanımın bir cizgiləri var idi ki, çəkdikcə şey olurdu. Yəni, belə, yəni, çoxdu deyə bir şey yaratmırdı xanımın cizgiləri ki, nə eləsən, okeydi, gedir, yaraşır, olur. Həmişə gözəllikdə. Axşam bizə balıq evindən şəkil göndərin. Mütləq, mütləq qonşulara göndərin. Onlar da bizə göndərsinlər. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ ol bu həftə yol yoldaşım. İlk efirimin yol yoldaşı Ülkər xanım oldu. Ayağın yüngül olsun, əlin yüngül olsun. Bu evə də düşərli olaq. İnşallah neçə gözəl efirlərdə gələn həftə görüşənə də ki, söylüyürəm. Amma doğrudan bugün xoş oldu ki, çox dəyərli aktrisamız da masanın ətrafında bizlə əyləşdi. Sabah tamaşaları var. Uğurlar arz edirik bütün teatrın kollektivinə. Gələn həftə harda, hansı rayon, kənd və qonağım kim olacaq? Onu bilmirəm. Gələn həftə görüşməyə. Alqışlarla, sağ olun, sağlıqla qalın.